Son günler Azerbaycan'da koronavirusa yoluxma dinamikasındaki sürətli artım herkesin diqqət mərkəzindədir. Yoluxma dinamikasındaki artımla əlaqədar olarak bir sıra dövlət qurumları hərəkətə keçdi. Metropoliten təhsil sahələrindəki müvəqqəti tətil buna əyani sübutdur. Ölkə ərazisində COVID infeksiyası sürətlə artır. Təbii ki, artma bir neçə səbəb olan bir neçə faktorlar var. Onlar məktəblər idi, metronun açılması. Artıq dövlət təbii bu istiqamətdə öz tədbirlərini nəzərə alıb. Hazır ki, dövrdə COVID infeksiyasının artmasından səbəb olan amillərdən biri də maskalardan düzgün istifadə olunmaması, ümumiyyətlə istifadə olunmaması və parça maskalardan istifadə olunmasıdır. COVID infeksiyası bütün orqan toxumaları zədəliyir, amma o orqan toxumaları arasında əsas həyatı təhlükə daşıyan ağciyərin zədələnməsi də hansı ki, bu tənəffüs çatılmazlığına səbəb olur. Xəstəlikdən qorunma yolları hər kəsə bəlli olsa da, xəstəliyin qalıcı fəsadları hələ də tam öyrənilməyib. Hələlik isə elmə məlum olan... Bütün ağırlaşmaların əksəriyyəti keçir, amma Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumatlara görə bir sıra ağırlaşmalar qala bilər. O ağırlaşmaların içərisində də əsas aparıcı rol mərkəzi sinir sisteminin zədələnməsinə məxsusdur. Hətta Alzheimer xəstəliyi, ağıl zəifliyi kimi əlamətlərin qalması, daimi olması mümkündür. Sağlamlığınızın qiymətini sağlam ikən bilin. Turan Ədalət, İlkin Həsənli, Turan Mustafayev, Baku TV.